Nasıl bir şey değil. Ben sana yalan danışmıyorum. Yalan danışıyorsun. Bak yalan danışıyorsun. Serden yolu bağlayıflar. İnsanlar geçebilmir buradan. Gelip bu yere bakıp burada bu tikintinin aparılmasına icaza verip sana aparsın, tikintini aparsınlar. Yoksa bu tikinti dayandırılsın. Hemen bu binöre koyulan arazide şahsen ben bu ellerimle 40 tane köylü çınar ekmiştim. 5-6 maşın torpaq döktürmüştüm oraya. Bahçe eləmək, uşaqlar oynamaq üçün. Götürüb satdılar bunu. Binəqədi rayonu 7-ci mikrorayon Fərman Məlikov küçəsi 3D ünvanındayıq. Sakinlərin şikayət əsasında gəlmişik bura və onlar bildirirlər ki, ərazidə naməlum şirkət tərəfindən qanunsuz tikinti işləri gedir. Sakinlərin rəyini aldıq və onlar bildirirlər ki, artıq bu neçənci dəfədir ki, tikinti şirkəti burada qeyri-qanuni tikinti işləri aparır və onların bir neçə dəfə şikayət əsasında tikinti işləri dayandırılıb, lakin artıq bir həftədir ki, həmin tikinti işləri bərpa edilib və davam edir. Bu qanunsuzdur. Hamısı qanunsuzdur. Ona görə də qanunla olsa belə bütün sakinlərin hamısını narazıdırlar. Bir sual da sizə verim də. Bu təhlükəsizlik qaydalarına riayət olunurmu tikinti zamanı? Bəli, bəli, olunur. Hamısı yanı qaydasında da. 4 mərtəbəli dediniz də binanın. Bəli, bəli, 4 mərtəbəli. Yaşayış binası olacaq? Bəli, hələ 4 mərtəbə tikir. 4 mərtəbə icazə verir dövlətimiz, 4 mərtəbə tikir. Qurumlar 4 mərtəbə. Ona görə saxlamışıq. Əvvəl planımızda 14 mərtəbə idi. Sonra qanunlar dəyişdi, 4 mərtəbəyə qədər oldu. Nə vaxtda planlaşdırılır tam işlərin yekunu? Hal-hazırda heç imkan verirlər ki, işimizi görək. Neçə vaxtdır başlamışsınız? 2-3 gündür təzədən başlamışıq, onu da eləyə bilmirik. Rəsmi olaraq, sakinlər olaraq hansı quruma müraciət etmişsiniz? Bələdiyyədən demişik, gəliblər, icraya demişik, yuxarı stansiyalara məlumat vermişik, heç bir nəticə yoxdur. Qardaş deyir ki, mənim pulum var, sənədlərimin hamısını almışam, işimi də görüb titirəcəm. Biz də qardaşa deyirik ki, elin gücü, selin gücü, baxar görə necə titirəcəksə. Bu dövlətin haqqı, xanım, bu yerə heç kim sənəd verə bilməz. Bu 200 dənə ailənin ortasında bir dənə 50 metrlik yerə heç kim sənəd verə bilməz. O sənədin özü qanunsuzdur, o birbaşa qanunsuz sənəddir. Alıbsa çıxarsınlar ortaya. Yəni, bu mümkün olası bir şey deyil axı. Sifarişçi və podrasçı tərəfindən qanunvericiliyin, şəhər salma və tikintiyə dair normativ sənədlərin tələblərinə riayət olunması təmin etməkdən insanların həyatı, sağlamlığı, əmlakı üçün potensial təhlükə yarada biləcək pozuntuların qarşısının vaxtında alınması və aradan qaldırılması üçün müvafiq tədbirləri həyata keçirməkdən ibarətdir. Yəni, ölkə prezidentinin qərarından ali bir qanun var. Baxın da, yəni prezidentin saytındadır da, Azərbaycan Respublikası prezidentinin 2015-ci il 22 may tarixli 533 nömrəli fərmanı ilə təsdiq edilmişdir. Ümumi müddəalar da var, əsas tərkib hissəsini bildirimsə. Qeyd etmək istəyirəm ki, polis əməkdaşları əraziyə yaxınlaşdıqdan sonra təbii olaraq ki, naməlum şirkətin, tikinti şirkətin əməkdaşları deməli çıxıb getdilər ərazidən. Lakin tikinti işləri aparan maşın buradadır və polis əməkdaşları hazırda tikinti şirkətinin maşınını cərimə meydançasına aparırlar. Məlumat üçün bildirək ki, tikinti Binəqədi rayonunun inzibat ərazisində aparılır. Yaşanan problemlə bağlı Binəqədi rayon icra hakimiyyətinə sorğu ünvanladıq. Qurumun mətbuat xidmətindən hündür mərtəbəli binaların tikintisinə icazəni Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi tərəfindən verildiyi bildirildi. Sözü gedən qurumun sözcüsü Ramiz İdrisoğlu sorğumuza cavab olaraq belə dedi. Stat. Qeyd edilən ünvanda yaşayış binasının tikintisinə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsinin tərəfindən 16 avqust 2021-ci il tarixində icazə verilib. Tikintiyə icazə icraatı çərçivəsində ərazinin planlaşdırılma sənədləri normativ qaydaların tələblərinə əsasən təsdiqlənib. Maraqlıdır, sənədlərə qaydasında olan MTK şirkəti 10 mərtəbəli binanın tikintisi üçün icazə aldığı halda niyə 4 mərtəbəli bina tikməklə kifayətlənir? Yəqin ki, ünvanı bu qədər qarışıq olan, 5 ildə tikilib başa çata bilməyən, polis işçilərini görəndə qaçan MTK-nın bütün bu suallara işi kimi də dolaşıq cavablar olar.